Bir də qaldı ada, ad deyilmir, səbəbi deyilib. Niyə deyilmir? Saçıma baxırsınız, alırsınız. Bir həftə ərzində saçınızda dəyişiklik görməsəniz, məhsulunuzu dala qaytarırıq. Dala qaytarırsınız, daha doğrusu ödənişinizi də ödəyirik. Valla gedirsiniz ayda 2 dəfə şampun alırsınız, saçınıza vurursunuz. Yəqin bir gündən bir saçlarınızı yuyursunuz qızlar. 50 manatdan 100 manatdan çox pulunuz çıxır maskalarınıza, nə bilim arqan yağınıza, zırtınıza, pırtınıza. Sən də deyəndə pıtıreli də bezdirdi. Amma mənə çatanda bahadır, nə bilim nədir. O boyda 1000 milli şampundur. Camaat bu boydanı 80-90 manata verir. Onlayn heç üzün göstərmir. Qaça-qaça gəlib gic-gic şeylərə pul verirsiniz. Bəzilərinizə aiddir. Nə məlumat verəcəm mən sizə? Canlıda verirəm də saatlarla məlumat. Mən elə bir ipotekanın ev satıram. Deyirəm otağın biri bu kvadratdır, orası o kvadratda. Nömrə alırsınız, gəlib mənə yazırsınız. Oldu sizə zəng eləyəcəm. Ərim maaş alsın, nə nə alsın. Dedim ki, ərim maaş alsını başa düşdük. Hə, maaş alanda alacaqlar, hə. Amma almırsınızsa məndən nömrə niyə alırsınız? Bu bəzilərinizə aiddir. Oo.